Dəyərli dostlar, Xırdalan şəhərində hər dəfə geniş bir həyətli ev axtarırdıq da, kupçalı olsun, şəxsi tikili olsun, həyəti geniş olsun, qoşadaş olsun, kürsülü olsun, həyətinə avtomobil daxil ola bilən ev olsun və sair və ilaxır. Baxın, bu gün həmən evin sizə satışa təklif edirəm. Həmən evi satışa təklif edirəm. Həyət hissəsindən çəkilişə başlamışam. Darvaza hissəsi ilə tanış olaq. Rahat şəkildə avtomobil daxil ola bilir. Tam təmirli bir evdir. Artıq yekun tamamlanma işləri gedir. Yekun tamamlanma işləri gedir. Hardasa bir iki günlük işi qalıb. Evin xarici hissəsində işlər yekunlaşıb. Gəlin həyəti ilə ətraflı tanış olaq. Evin daxili hissəsi ilə onsuz da tanış ola bilmirik. Çünki artıq pol laklanır, dolğu vurulur. Ona görə içəri keçə bilmirik. Hardasa 2 günə bu ev hazır olar. Biz də gəlib sizlərə ətraflı çəkilişdə təqdim edərik. Baxın, burada çardaqlı, üstü bağlı, baxın, belə bir yeri mövcuddur oturmağa. Evin yan və arxa hissəsində keçidi var, kombisi var. Kuxna mebeli var, müəyyən şəraitlər var ki, yaradılıb. Şəxsi bir evdə yenidən bərpa və təmir işləri aparılıb, satışa təklif olunur. Evin daxili hissəsi ilə tanış ola bilmirik. Hardasa 2-3 gün ərzində satışa təklif olunacaq. Ətraflı real ev axtaran dostlarımız gəlib bu evlə tanış ola bilər. Qiymət 93 min manatdır. Sənəd kupçadır. 2 sot torpaq, 2 sot yarım torpaq sahəsində inşa olunub. 93 min manat ilkin qiymət, tam təmirli, şəxsi tikili, kupçalı. Bu məlumatları bilək. Ətraflı əlaqə saxlayın. Sağ olun, salamat qalın.